Mərakeşdə keçirilən klublararası dünya çempionatında ikinci finalçı müəyyənləşib. Rabat şəhərinin Moulay Abdella arenasındakı maçda Ələhli və Real Madrid komandaları qarşılaşıb. 4 golün qeydə alındığı görüşdə kral klubundan Vinicius, Valverde, Rodrigo və Arribasın toplarına Ələhli yalnız bir dəfə cavab verib. Lakin Əli Maalulun qolu təsəllidən başqa bir şey olmayıb. Bələl ilə 4-1 hesabı ilə qalib gələn Real Madrid finalda El Hilala rəqib olub. İngilterə çempionatında 8-ci turdan təxirə salınan maç keçirilib. Manchester United və Leeds arasında görüşdə 4 gol vurulub. Qonaqlar Newtonun topu və Varanın autoqolundan sonra 2-0 hesablı üstünlüyü qazansalar da, sərfəli hesabını qoruya bilməyiblər. Hücumlarını sürətləndirən Qırmızı Şeytanlar Rashford və Sancho'nun qolları ilə məğlubiyyətdən xilas olublar. Manchester United Leeds 2-2. Xallarının sayını 43-ə çatdıran mankuniyalar 3-cü pillədə qərarlaşıb. Çempionat da 8 oyundur qəlibiyyətə təsərrüt olar. Leeds isə 19 xalla 16-cıdır. Fransa Kubokunda 8-də 1 finalı maçları keçirilib. Yarışığın əsas favoriti PSG səfərdə Marsellə üz-üzə gəlib. İlki hissə Alexis Sanchez və Sergio Ramosun qarşılıqlı qolları ilə 1-1 hesabı ilə yekunlaşıb. 57-ci dəqiqədə Ruslan Malinovski meydan sahiblərini yenidən önə çıxarıb. Qalan vaxtda PSG-nin bərabərlik səyləri nəticə verməyib və 2-1 hesablı qələbə qazanan Marsel 4-də 1 finala adlayıb.